AFFA İntizam Komitəsi milli komandamızın və Bakının Sabah klubunun futbolçusu Təmkin Xəlilzadəni cəzalandırıb. Oxu az xəbər verir ki, Azərbaycan Premyer Liqasının 8-ci turunun keçiləyi ilə səfər maçından sonrakı hərəkətləri Xəlilzadəyə baha başa gəlib. Qarşılaşma başa çatdıqdan sonra baş hakim Kamal Umudluya etirazına görə 2-ci sarı və bu səbəbdən qırmızı vərəq alan futbolçu aqressiv davranışı ilə diqqət mərkəzinə düşüb. Hakimin üstünə hücum çəkən Xəlilzadə ona fiziki təsir göstərməyə cəhd edib. Bunu nəzərə alan komitə futbolçuya 5 oyunluq cəza verib. Bu cəzanın 3 maçlıq hissəsi şərtidir. İlk oyunu buraxacaq təmkinə 3 aylıq sınaq müddəti veriləcək. Yenə təkrar xoşa gəlməz hadisə baş verərsə, saxlanılan 3 aylıq cəza yeni qərara əlavə ediləcək. Futbolçunun hərəkəti sabahı da ziyana salıb. Klub 4000 manat cərimələnib. AFFA-nın təşkilatçılığı ilə keçirilən U17 liqasında yaşanan xoşa gəlməz hadisə də assosiasiyanın intizam komitəsində müzakirə olunub. Belə ki, Xəzər-Lənkəran Kəpəz maçında azərkeşlər meydana daxil olub. Lənkəran təmsilçisinin fanatlarının bu hərəkəti ağır cəza ilə nəticələnib. Xəzər-Lənkəran bir ev oyununu azərkeşsiz keçirməli olacaq. Fanatların stadiona daxil olmasına qadağa qoyulub. Oyunun 90+4-cü dəqiqəsində baş verəndə oyunun 90+4-cü dəqiqəsində baş verənlər də cəzasız qalmayıb. Kəpəzin futbolçusu Cavid Qurbanov və Xəzər-Lənkəranın oyunçusu Xanoğlan İsmayılov aqressiv davranışa görə birbaşa qırmızı vərəqi alaraq meydandan kənarlaşdırıldıqları üçün hər iki futbolçu 4 maçlıq cəzalanıb.